Sağlam qida sağlam gələcəkdir. Buna görə də Səbət sizə 100% təbii kənd məhsullarını təklif edir. Əlaqə nömrəsi 070-550-2220. Ünvan 9-cu mikrorayon Mircəlal küçəsi 121H. Hal-hazırda bölmələrimiz düşmən tapdağı altında olan hal-hazırda düşmən müdafiə qurmuş mövqeyini yarmışlar. Birinci səngəri yarılmışdır. Örtürk birinci səngərin üzərindən artıq keçib düşmənin ikinci eşalonda hərəkətimiz davam edir. Sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun.